Sizin kanalınız olan TV8 artıq 100 gündür ki, xidmətinizdədir. Bu 100 gündə qarşılaşdığımız çətinliklər, maraqlı və məzəli hadisələr, acı da olsa günümüzün reallıqları, həbslər və təqiblərlə sizinlə olduq. İstefa! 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 Sən nə qədər zəif olacaqsansa, mən də o qədər zəifəm. Sən nə qədər güclü olacaqsansa, mən də o qədər gücləyəm. Bir xalqı bu qədər əzmək, onu davamlı, sən heç nəyi bacarmırsan demək mesajı onun öz güvənini qırmaqdır. Bu məmurlar qoymurlar. Bu arxam güclüdür deyir, kifayət edir, mən nə istəyirəm də onu eləyəcəm. Gördün mü, pul verdim, arxamda adamım var, utdum. Qanun qanundur, heç kim üçün istisna ola bilmərəm. 75 minlə mən ödürüm ki, mənim bunu qanunum. Nə qədər? 75 min. Bir? 75 min dəfər oldu. Bugünkü mitingdən çox şey. Xalq öz narazılığını bildirib, bildirmək istəyir. Ona görə də bura yığışıb. Siyasi məhbuslara azadlıq. Cəmiyyətin özündə bir problem var. Baxın, cəmiyyət nə dərəcədə akademik sənətə və yaxud da təhsilə və yaxud da elmə üstünlük verir, nə dərəcədə əyləncəyə üstünlük verir. Onu bir dənə nisbətinə götürür. İstefaya görə gəlmişəm ki, qutarsın bir dəfəlik bura. Yenidən seçkilər olmalıdır, yenidən seçki prezident seçilməlidir. Mən aksiyada tutulmadım. Sadəcə biz açıqlama alarkən bizi qəflətən hücum çəkdi polislər. Oradan dartıb saldılar. Yəni bir çox şahidlər də var ki, saldılar 24-cü polis şöbəsinə. Azərbaycan, ey qəhrəman! Hansı televideniyədir? Qarabağın yox. İşğal olunmuş ərazilərimizin bütövlükə qaytarılmasın ancaq hərbi yola görə. Çoxlarının səmiyyətini, insanlıqlarını gördük və göstərdik. Maskalarını cırdıqlarımızı və bizə maska taxmağı təklif edənləri də göstərdik. Çoxlarının göstərə bilmədiyini və yaxud göstərməyə cəsarəti çatmadıqlarını, etirazları, şikayətləri bir sözlə xalqın səsini elə xalqın özünə çatdırdıq. Və bununla fəxr etdik, çünki sizin kanalınız olaraq sizə həqiqəti göstərmək borcumuzdur. Az sığortaya, sığortada nə nazir var, Məmməd Məmmədov, nə nazir var, nə Avtandil Hacıyev var. Gör, bizim millət nə qədər qalıbsa ki, ermənilərdən yardım diləyirik biz. Yəni, o vəziyyətə bizi salmışsınız siz. Neyiniyim mən, dərdimi kimə deyim mən? Mən usta işləyirəm, heçimə də rüşvət verməmişəm, öz alın təmin işləyirəm. Əlbəttə, hər ikisi. Birincisi, elə verən də günahkardır, alan da günahkardır, gərək heç bir olmasın. Mənim evdə ailə uşağım, balalarım acından yanır. Bunu Allah talıya əkəhdir, qardaş. Qarabağ 57 bir stol qabağına qoyub, bakkuş satır üstündə ki, 5 mat görək qazansın, tutuq dama basın. Mən görürsən, gözlərindən əydirliyi var. Bax, bunun da gərək qanun dəyişilməlidir. Bunun da elə bir məktəbə düşmədi, imkanım yoxdur ki, məktəbə qoyum mən. Belə əyli fikirsiniz bura? Aha. İyə bax, kanalizasiya var, məlumat. Hə, burada bir otağınızdır sizə. Əl şey, buyur. Otaqdır da, burada otaq. Mənə də gəlir ki, Azərbaycan iqtidarı siyasi məhbuslarından Avropa və Amerikanın demokratik institutundan bir alver məqsədi ilə istifadə edir. Mən Cəmil rayonunda heç vaxt görməmişəm diktatı. İstəyirsiniz görəsiniz. İstəyirdim görüm. 5000 manat pul yazıblar biznes planda. 5000 əvəzinə verdiklər evam daha budur. Şəhidlər uğrunda şəhid olmağa hazırıq. Bir şəhid bacısı kimi mən özümə söz verirəm ki, həmin 20 yanvar günü mən orada özüm bilirəm nə edəcəm. Bu gün Azərbaycanda dinlərdən başqa həmin dinləri daşıyan ölkələrin ideologiyası yaymağa çalışılır. Siz aldığınız pensiya ilə belə deyək, dolana bilirsinizmi? Yox. İsmail 20-də, Qoşqar adında oğlanın 20-də, biz də təşkilatçı kimi Mətəyə 25-də olur. Bir gün qazanlar, iki gün qazanlar, 5 gündür. Cibinizdə hal-hazırda nə qədər pul var? Oğlum, övladım 27 yaşında alciyər xəstəliyindən dünyasını dəyişdi. Bax, bu ünvanda mənim gül kimi balam məhv oldu, getdi. Fuad Ələsgərovun qəbuluna biz gedirik. Bəlkə 100 dəfə getmişik, bəlkə də 1-500 dənə də bizim ərizələrimiz yatır orada. Biz də bu 100 gündə baş verənləri təkrar xatırlayıb, sizinlə bu günümüzü bu cür qeyd etməyi qərara aldıq.